Azərbaycan teatrının tarixi bir əsr yarıma yaxın müddətə əhatə edir. 1873-cü il martın 10-da Bakı Realni Məktəbinin teatr həvəskarları truppası Mirzə Fətəli Axundzadənin Sərgüzəşti Vəziri Xanilə Ənkəran komediyasını nümayiş etdirib. Bu tamaşa ilə Azərbaycanda milli teatrın əsası qoyulub. Teatrın inkişafında son illərdə yeni mərhələ başlayıb. Bu inkişaf özünü ilk növbədə teatrların maddi texniki bazasının müasir dünya standartlarına uyğun möhkəmləndirilməsində, kollektivlərin yaradıcılıq axtarışlarının bəhrəsi olaraq yeni, maraqlı tamaşaların hazırlanmasında, nüfuzlu qərb, o cümlədən Avropa teatrları ilə təcrübə mübadiləsinin genişləndirilməsində və digər istiqamətlərdə göstərir. Regionlarda teatrın hamısı beynəlxalq standartlara uyğun, yüksək səviyyədə təmin edilib. Mən özüm Lənkəranda Mingəçevirdə tamaşalara quruluş vermişəm. Deyərdim ki, oradakı texnika hətta bəzi mənada Bakıdakı teatrlardan da yaxşıdır. Dramaturgiya baxımından da son illər milli dramaturgiyaya daha çox üstünlük verilir. İndi teatrlarımızda istedadlı gənclər çoxdur. Hətta xarici ölkələrdə, Rusiyada təhsil alan gənc rejissorlarımız var. Məncə, gənclərdən ibarət teatr kollektivləri çoxalmalıdır. Studiya formatlı teatrların olması vacibdir. Milli teatr günü ərəfəsində dövlət başçısı iki teatra akademik status verilməsinə dair sərəncam imzalayıb. Sərəncama əsasən Dövlət Rus Dram Teatrı və Dövlət Musiqili Teatrına akademik status verilib. İndi bu teatrlarda yeni tamaşalar üzərində gərgin iş gedir. Bu dəqiqə kiçik zalda Elçinin piyesi üzrə tamaşanın məşqləri gedir. Martın 30-da artıq bu əsərin premierası olacaq. Digər zalda Moskvadan gələn rejissor Puşkinin nağılının məşqini aparır. Mən özüm isə Bernard Shaw'nun Milyoner Qadın əsərinin məşqinə tələsirəm. Bu da bizim teatrın prezidentin etimadına cavabıdır. Ответ театрын на доверие нашего президента. Azərbaycan Dövlət Musiqili Teatrı gələn 110 illiyini qeyd edəcək və cənab prezidentin sərəncamı ilə Musiqili teatra akademik statusunun verilməsi bütün kollektiv üçün çox böyük bir hədiyyə oldu. Bu günlər bizim teatrda gözəl tamaşalarımız var. Sonuncu tamaşamız Balaca Şahzadə əsəri Exupéry'nin fevralın 28-də və martın 1-də göstərildi. Bu layihənin rəhbəri Heydər Əliyev Fondunun vitse prezidenti Leyla xanım Əliyevadır və bu tamaşanın növbəti premyeraları aprel ayının 12-sində və 13-də olacaq. Azərbaycan teatrları yaşayır və inkişaf edir. Bugün ölkədə 20-dən çox dövlət teatrı fəaliyyət göstərir. Lakin teatr sənətinin inkişafı yalnız dövlət teatrları şəbəkəsi ilə məhdudlaşmır. Bugün artıq ölkəmizdə özəl sektor və biznes münasibətlərindən faydalanaraq yeni prodüser mərkəzləri yaranır. Azərbaycan teatrlarının fəaliyyətinə dövlət qayğısının daha da artırılması məqsədi ilə Prezidentin Ehtiyat Fondundan Mədəniyyət Nazirliyinə 1 milyon 800 min manat vəsait ayrılıb. Fərəz Sabirqızı, Leyla Qurbanova, Namiq Həsənli, CBC.